Deməli, Rusiyada teatrların birində bir tamaşa var idi. Aktör nəyisə qayıdıb Volga çayına tullanmalıdır. O da səhnənin arxasında elə bir qrupla. O qaça-qaça oradan gəlib söz deyib. Deməlidir ki, eh Volga, al məni qoynuna və hoppanmalıdır Volga çayına. Volga çayına durub deməlidir ki, sən necə də möhtəşəmsən. Orada bir dənə matras qoyublar ki, adam yıxılanda yumşaq yeri yıxılsın. Dostlar da matrası götürüblər. Əvəzinə jest qoyublar. O şiferin zadın jesti dayanamamamam eləyir və ondan qoyublar. Adam oradan qaça-qaça gəldi ki, Volga al məni qoynuna, hoppandı, dank, durdu, qayıtdı ki, indi görə vəziyyətdən çıxır, qayıtdı ki, eh Volga, səni də buz bağlayarmış. Axşamınız xeyir olsun. Sabuhi, mən Sabuhini təqdim eləmək istəyirəm. Sabuhi, bizim verişimizin belə çox yavaş danışmıram sən barədə. Mütləq görək belə gürültü ilə deyəm Sabuhi. Mən onu shiftlə yazmışam deyə biraz şey ilə danışdırıram. Hə, böyük yazanda böyük. Bəli. Mən Sabuhi Bayramovsu verişimin sunucusuyam. Və dostlar, bax Sabuhi, mən həmişə demişəm ki, adam var ki, dəvət eləməkdən ötürü mütləq görək belə dərdən qabıqdan çıxasan ki, və məsəl üçün Sabuhi Bayramov qızışdırıb alqış qoparasan, amma bu dəqiqə bura gələn adama o pafosunu, təqdimatı bəlkə də ehtiyac yoxdur. Bax, yavaşca deyəcəm, gör nə baş verəcək. Fərdə Amin gəlir. Fərdə yox, dayda yox. Xoş gəlmişsin, Fərdə. Buyur, xoş gördük. Xoş gördük hamımızı. Div gülmək olacaq, əla olacaq. Zaten veriliş artıq səs salıbdır, hər şey qaydasındadır. Əziyyət varsa, enerji varsa, orada sevgi varsa, onun nəticəsi də var. Çünki insan özü başdan ayağa enerjidir. Enerjiniz çox lazımdır bugün bizə. Haydi! Fərdə, bir də xoş gəlmişsən. Bizim verilişimizin yəqin ki, baxmışsan və strukturundan xəbərin var. Bəli, bəli. Biz sənin öz yaradıcılığının haqqında... Nə yaxşı, bu dəvə yaradıcılığın sözündə ilişmədim. Hər dəvə ilişirəm. Hər dəvə eşdirir, keçir o. Bu dəvə başıma əl keçdim. Yaradıcılığın haqqında suallar verəcəyim. Yaradıcılığı əla keçdim. Əla, yaxşı keçdim. Sualları doğru tapsan, biz utanc verici danışacaq. Tapmasan, özün danışacaqsan. Və keçək birbaşa suallara. Məsələn ki, mən səndən yaxşı maraqlı hadisələr eşitmək. Maraqlı hadisə nə qədər istəyirsən? Yox, bunu qoyduq qırağa, başla. Mən ona görə hər dəfə çıxışlarımda da deyirəm ki, hekayələrimizdən, bu dəqiqə yaşanan hekayələrimizdən qorxmayın. Və o vaxtda, çünki onu artıq keçmişəm də mən. Nə başıma gəlibsə, nə hansı xatirələrdə ilişib qalmışam, o vaxtda ağlamışam, sızlamışamsa, bugün onları səhnədən gülə-gülə danışıram. Çünki oldu, keçdi, getdi, olmalıydı. Hər hadisə bir şey öyrədir də insana. Ona qədər rahat olun, məni də komediyan edəcəymiş deyənə başımdan nələr keçib, nələr danışacaq. Suallara keçmədən qabaq deyim ki, yəni sən puldan da içib dada bilərsən, çox yaxşı daddı və keyfiyyətli bir şeydir. Məşhur ful, sevimli. Fuldu və digər energetik içkilər var ki, hansı ki yumora dəstək verirlər, bu alqışları onlara göndərək. Çox rica edirəm. Çox rica edirəm. Sən içəyəsə, mən birbaşa keçim suallara. Deməli, Fərdanın 2013-cü ildən səfirəmizə sənin stand-up'ların var. Ondan, 2010-dan. İlk stand-up 2010-cu ildə olub. Birini mən çəkmişəm, yadımda. Bəli, bəli. Yaşıl teatrə. Onu itirdin, rejə harada da? Yox, bilmədim çox kimi. O, hansısa kasetin üstündə nəsə də girdi. Verdin, niyə arayır, demədin. Qazetdə verdim. Qazetdə. Notbuku götürərəm, Sabuhi. Gədə, yaxşı. Olmur. Əlinizdə də kəsəs buralar. Sonuncu Tək Sənə adlı konsertin var. Sonuncu selifin adı ki olur. Mən Tək Sənə adlı stand-up'daki səhnə dekoru telefon formasındaydı. Bəli. Orada telefon olaraq hər bir şey yazdım. Orada enerji faizi neçə idi? Nə yazılmışdı orada enerji faizi? Arxa fonda künçdə enerjinin faizi var. A variantda. Bankdan götürdüyün faiz kimi 14. Öz yaşın kimi 43%. Xalis çəkilmə tutovka kimi 83% yazılmışdı. Ən qısa fevral ayı kimi 28%. Orada nə faiz yazılmışdı, Fərda? Dəyiliyinə baxmışıq, dəyiliyinə. Çox güman ki, 28 olacaq. Ya 100-dür, ya 28-dir. Həmən tarixdə olub deyə,
Hemen tarixde olduğu için. 14-43-80-28. 14-43-83-28. Bir şey danışacağım olsa ya, aydın meselede ama onu da tapmak. Yani detaylı özde ben özüm göndermişim, o yazılanları onu yazmasam. 28 eliye ama. Danışmak istesek 28 eliye. Zaten tartıştık. Hansı olabilir? 14-43-28 bir de? 83. Tam böyle enerjili. 43 yaş mı? 14 eliye. 14 eliye. 14 eliye. 14 eliye ama orada 28 idi. 28 idi. Salam aleyküm. Ve derhal Ferda'dan yakışı bir utanç verici hadise aldık. Alkışlarla. Bununla çoktan danışmış ha. Ve sonra onun o... Özüne bir şey olmadı inşallah. Yaxşı askırdın ama yaxşı idi. Tam təqdim eləmədin, içeride baş verdi. Yaxşı. Ha. Ha, sen aşırdasın özü kız. Belə gülüş yoktu vallahi. Ben bunu danışmıyorum demeli, maşın dedim elə, maşına gəlirəm. En büyük arzum idi maşın. Özü bu... O xalalar yəqinində də var. Bu tanımış adamların başını yiyib, onları kreditdə soxduran. Elə ki, onların missiyası ondan ibarətdir. Oturlar avtobusda, biraz belə tanınan kimi bindin avtobusa, iki söz arasında danışırlar, bir iki nəfər də qoşurlar söhbətə, başlayırlar onu əzməyə ki, aa, sən niyə avtobusda, sən can anan ölçün, ay bala, sən niyə avtobusda gedirsən? Sən niyə maşını yoxdur? Ooo, yox. Hamısı çapıb talayır buna, bax bu cür istedad gəlib yenə avtobusda. Məni də elə oturuq aladılar topuqlar. Amma pul yoxdur almaq, ala bilmirəm axı, yoxdur. Amma o şeyi onlar soxdu mənim beynimə ki, bir maşın. Dəqiq yanda deyil, 800 dollar, nə qədər belə pulum var. O da kasım biraz pul olan kimi çox dürtürsən axı ora bura. Döşəyin altına, ora, paltonun cibinə, xəyalında kimsə oğru girir, pəncərədən gəlir, onu orada götürür. Təzdən çıxardıb soxsan başqa yer, belə-belə. İtirirəm, tapıram evdə, həyəcanlanmam, şey yoxsa. Heç saxta yox, deyil sən. Özün gözündən qurdalansın. Hayır. Bir il, durup da ona bir ildir yığmışam da elə yerə qoymuşsan, göz yadından çıxırsa, deməli bunu oğru evə əzbər tanıyan adamsan, kim gəlib ona aparacaq? Dəli olmuşam. Amma bilirəm ki, varımda biraz da hərəkətlərimdə azad da özünə əminlik satıyorum ki, yetişdə pulumu verəcəm, dalımı qutaracam da, yəni nə olacaq yəni pulum var. O birdən oturmuşduq, bizim Anar var dostumuz, onların məhəlləsində. Oturmuşu provokatoriya yanında belə bir dənə yol üstü çayxanada bildim necə yəni. Tam çayxanada deyil. Tam deyil, deyil. Fikir olaraq ki. Bəlkə də oran yiyəsi bir stol qoyub, iki dənə stol. Özü oturur. Özü oturub, gördün çay var, deyil və bir. Sonra bir nəfər gəlib, iki, üç, dörd gövləki yox, bura əlavə bir dənə stol. Belə bir şey olur, bildin, oxşuyur çayxan. Orada hər axşam oturub çay içir, bu da bizim yayımızdır. Nə mənzərə var, nə bir şey. Biz niyə orada otururduq? İndiyə kimi onu da hələ tapıb ortalığa çıxardamamışam. Oturmuşuq orada. Gördüm evakuatorda bir leş gətirirlər, bildiyin leş. Bax, əyri bir şey gətirirlər belə. Gəldi, biz profilaktor həyatında oturmuşuq da. Öldə belə çoxladı, bizdən maşını olan birinci hörmət oradan bilindi ki, yəni bunu yavaş yavaş itəliyib salarlar da azad. Sonra bir iki nəfər çıxdı, itələdilər, evakuatoru bubri tərəfindən atdılar o yerə. Daldalıq, ha, belə turladılar, he, bildiyim. Rıng oturdu, təkər, zadı, hamısı belə, şey, bufer yerə dəyirdi, qabağı yerə dəyirdi. Nə oturdu? Dedim, oğlum, bu nədir belə bu? Allahım bozun. Yadıma düşündə, deyirəm, mən nə qarmışam baba. Ha, o şeytan ki biraz güc gəldi. 800 də orada var, səni lap arxaya. Ha, durğuzdu, mən şəhə pulu verib alacaq da, bu nəsimdir. Ha, bu necədir? O deyib, bu kimindir, yiyəsi kimdir uzat, yiyəsi də yaxınlaşır. Ha, dedi, qardaş, ayıbdır, sənlik deyil bu. Ayıbdır, sənlik deyil bu. Ha, bu dedi, hələ leşdir, bunu yığası eləyəsi, bu iş uzun dərədir. Ha, dedim, yığasın, mənə sat da, yığıb neçə satasın? Ha, dedi, valla, ayıbdır, mən sənə bunu yaraşdırmıram. Ora, bura, dedim, ha, dedi, qiymətə gedir. 1300 dollar, aldım abi bunu. Getdim evdən, 800-ü gətdim, verdim, maşın mənimdir. Maşın var, maşın yox deyil. Nəsə mənim? Havaya verəcəm, sürpriz, gizlədirəm. 2 gündə evdə nə tərsindir? O xəbər çıxandakı sevinci içimdə yaşayıram, bəsləyirəm o sevinci ki, birdən bıraxacam onu da, şən kimi atacam. 2 gün saxladım onu ki, bəlkə, amma xəyalımda olur ki, tez yığacaqlar, xoddanacaq, oturacam, gələcəm məhliyə. Ay, 20 gün. Maşını xoddaya bilmirlər, hər şey qoyublar. Təkər məkər xoddayamırlar da.
Mamaza da demişəm, mamam zəhvuru bu rayona deyib. Rayondan adamlar gəlir. Ha, tabii sən dözənməyib, sən deyilmirsən. Ay, yeyir, içir, stol açır. Maşin yoxdur. Maşin, haradadır, ev oku. Ay, bana bir görək, bir sürə şirniyyata deyirəm, nə qoysan, qoy süfrənin altına da. Maşin yoxdur, gələn maşin olar ki, oraya bir şey qoyasadır. Ay, eyvallah, çıxdın. 20 gündən sonra yığdılar ki, bək gəl. Amma görürəm ki, qardaş danışamır da belə. Ay, xoq, danışıq, gəl. Dağılır, ey. Profilaktoriya dağılır. Sən demə bunun səsiymiş, bu, mənim sürdüyümün səsidir. Gəldim böyle, şimdi döndüm, danışır, ey, bildiğin danışır maşın. Ölüb, ölmüş bir şeyi təzdən dirildiblər, elə bir bak. Canbəsər deyiləcək bir şey var, canbəsər olubdur. Canbəsər, bilirsən də canbəsər nədir. Ölən ayağında biraz İraq evdən eşək, qorxulsan, bir... Vot-vot ölen adam bir suskada yaşayır. Abi şimdi... Bu, buna halk dinle canbəsər deyirlər. İndi maşın canbəsərdir. Ağ ışığı görüb 20 saniyədən baxa baxıb sonra qayıdıb. İyəm, geldim, çatdım. El, qol, hamısı yağın içindədirlər. Motor nə tərk edir? Dedim, ağa, bunun içində oturmaq olar. Yox dedi sən bizi çox şey elədin, çox dilədin, gecə gündüz üstündə, gecə gündüz. Hələ gecə gündüzə verir. Gecə gündüzdü, 20 gün çəkim. O motor zat yatıb ama. Hələ budur. Motorun altında paduşka olur ki, o əsib əsib. Səs eləməzsin, bu dəmir dəmir üstündə da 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 da. Gördüm. Telefonda yox, şəkilini çəkib atasan WhatsApp qrupuna ki, canavarın şəkli budur. Yoxdur, o da yoxdur. Yenə də gərdim profilaktoriya qayıtdım evə. Mama dedim, bək gözün aydın olsun mama. Maşını xortladılar, qırğın bir şeydi. Belə bir şey olmayıb, nəslində olmayıb. Həqiqətən, nəslində bir dənə... Həqiqətən, nəslində bir dənə daimda maşın var. O da belə döy. Daim gəldi. Ayğa da bildiyin 06-07-si var da daim. Yəni, o dəyişir, eylərdə də sovet maşınlarında baxdı. O, bizim əladır. Nəsə, 5 gündə, 6 gündə getdi, çağırıla ki, gəl apar. Hə, 800 vermişəm. Qalandı, nə oturum, bir oturum içinə də, bir. Gedə sənətləşdirək. Əlimdə deyib, Frosu bir oturum. Gedə sənətləşdirək, qardaş. Bu sürür, mən də oturmuşam böyümündə. Çıxdıq yola, gəldik, şeylə gəl, xalqlar dostuna, Babəklə gəl, Babək bura, prospektinə. Maşın axırıncı xəbərdarına gedə-gedə söndü. Vay, bək tut, vay, bək tut, gödə-gödə maşın söylər, atıb enə də atanda, nə tormuz o işləmir, bunu... Bərkir, əb, şey yoxdur bunu, nə deyirlər ona, gidramikası ümumiyyətlə yoxdur da, olub nə baxsa, çıxardır, lakin ədəm eləyirlər. Maşın əladı bu gidramikanı mənə versən, balona çıxardı, verib ala. Onu bizdən kim götürüb gidramik, evakuatör gələr. Bunun əvəzinə. Maşının yəsi var, maşının gərək yəsi olsun ki, ona girib heç də götürməsin. Dağıdıblar maşını, zırıq-zırıqdır. Ay, ay, ay. O işim çoxladı, dedim, bu elə bir ki, biz soyuram da. O deyil, maşın o deyil. Amma sənətləşməyə gedirik, adıma getirdim. Sevincin zadını yaşamışam, bir şey solub və görürəm ki, o deyil. İstəyirəm ki, oradan qayıdaq da, nə qədər sənətləşməyik. Deyirəm ki, qardaş, yox, ben ürəyim istəmir belə. Ay, nədən sənə qardaş, xırda şeylə Kapot oradan az, həmən kapot yeri bildim. Gəldi özü açdı, dedi ki, gəbəri. Gəbər dedi, sənə bir şey göstərəcəm. Açdı kapotu. Əlim saldı. Düz altdan bir qara bir şey çıxartdı belə. Dedi, bunu yanında saxlar. $10. Yəni, nə? Xoddan. Xoddandır. Dedi, bunun adı Babindir. Bütün toku bu paylayır. Yüngül problem var. Mənə onu 9 ay teynətdi ol. Küçənin ortasında, şəhərdə gedirəm. Bulvarın qırağına görürüm, tutuq sonunda düşdüm gəlmə, yol olsa. Oy, oy, oy. O qədər... O qədər adiləşib, çeynəmək cəhənnəmi, çeynəmək zəd qutarıb eləyib, əla... Diş yiyilib, diş yiyilib. Göz açılır, aydınlanma olur, evli cütlüklərdə olur o. Bir müddət sonra
belə bir o gözün pərdəsi götürülür, münasibətlər qırılır. Sevgi pərdəsi götürüləndə görürsən ki, bu heç o deyilmiş. Bu kim olub mən buna aşiq olmuşam? Bu kim? Mənim gözümü kim bağlar? Mən də gözüm elə-elə açılır yavaş yavaş belə. Baxıram ki, maşının şiti yoxdur. Şit olur, spidometr zad yığılır. O cırıq-cırıqdır. Bunu orada bir əlavə bir adam gətirib məni gipnoz eləməyiblər. Nə mən bunu niyə görməmişəm, qardaş? Partlayıb bir sənə ara kimi düz bu başdan bu başa. Hə, normalda balaca partlaq olar, bir dənə balaca dəsmal qoyarsan ora. Allahım da olsun, hamam dəsmal almışam. Mərhaba. Yoxdur, mərhaba, ey mərhaba. Qaçsa, qaçsa, bələr, at burdan ora. Yığmışam onu, qoymuşam bu seyisdə. Dönüb eləyəndə sürüşürəm, yekəyir. Onu saxlayan bir yeri yoxdur. Sonra bir qazel şoför vardı, öyrətməcə bir dənə at verib qatıb, taxırdan ora. Bu vaxt mod idi, evdə bu şeydə şişə zad yenməsin deyə. At verqanı da taxdım ora, bunu qurdum. Mantefonda 2 dənə şansım var abi. 4 kolonkadır, 3-ü cırıqdır. Bir mən tərəf işləyir Allahdan, o da bir lütfdür. Bir mən tərəf işləyir. Ya polnu açılır, ha belə. Ya da ki işləm. Ya qulaq asma, açırsan da polnu qulaq açacaqsan. Maşın sən bir imtihandayam, bu nəyin imtihandı bilmirəm. Yayın günü Qurana nə tər qaralmışam proflaktoriyalarda. Orada altdan gətirirəm. Qürbət dayı vardı, Qürbət dayı. Adını Karbit dayı qoymuşdur. Karbit nə? O şey, quşu tenis var ki. Düşmür değil mi dənə belə? Trampolin. Düşən belə düşdü, quşu tel düşdü. Axırda yedim qazirin. Qazirin 4 quşu tel aldım ki, ayda bu ora cırıq, bura cırıq. Hər yan cırıqdır, hamısı Karbitdir. Gətirirəm. O da oranın arendası mənlə verir. Yığan kimi, gətir, gəl, bəri bildim nədir. Mən təzəyəm xamam, verirəm yamıya, mən yuxarıda bir dənə belə bunun şeyi var, baçoku var. Mən yerləyirəm, Karbit dayıdı altdan, düzəkdir, hayır git. Qardaş, pəncərəni indirdin, qaldırmağı yadımdan çıxar. Pəncərə qalxmır, düşdü. Allah, belə, Allah, adam istəyirsən də bir az, açasam bir, maşın da, yəni, knofka ilə deyil, belədir. Bu da yoxdur, Böylə canım, hə bir işkəncədir də, yayda, yayda bir dənə işkəncə tapmışam özümə. Proflaktoriyorda nə tər qaralmışam sahibi. Həm elə bilirlər, harada dincəlisən, ay burad, bu nədir bunun maşallah. Kömür kimi yanmışam, ya abi, qapqara, andolallah. Hamı da elə bir İspanya dəyib gəlsin istirahatı. Ay, məhlədən çıxdınsa, getdinsə də, yəni, geri qaydacaq var, umut yoxdur. Hər şey ola bilər, bildin? Elə bir ki, ölümə getsən də. Mağam hər dəfə deyir ki, valla, nə olar, getmə, piyada get, avtobusdan get, ona minmə də, qurban olun. Minmə ona. Bizimdir, qoy qalsın qapıda. İç maşının kimi də, amma ona minmə də, bildin? Mağamcıl utandığımdan mindirəmədim ki ona. Bir dəfə şeydə gəldik, az neftin kuruğunda. Alma maşınıydı, alma daşıydı maşın. Hər qapısı bir rəhdədir. Olan odur da, onu gülməksin demədim. O maşın sürənlər alma. Belə mən gördülər şeydə, az dəfin qurum qalq ki, ay məlim, bu nə sürürsən, ayıbdir, adım var, sən. Hələ yığdırandan sonra, Allah dedik. Hələ bu işləyə vəziyyəti də. Ayıbdir, ayıbdir. Mən də deyirəm ki, yığdırmışam canavar. İman ki, müşfiqi götdüm bir dəfə, ay gedək diskotekaya. Yaxşı işləyən baxlardır. Bu da gördü ki, məndə sırtıqam. Bu maşın sırtıqdır, mən bundan da sırtıqam. O şeyləyir, mən pul qoyuram ki, bu düzələcək. Üçü razılaşmışıq. Yaş fərqimiz də azdır, çox minə bilmirəm bunu. Mən 79-am, bu 83-dür, belə bir fərqimiz var. Ay, ay, ay. Gəl, diskotekanın qabağında saxlayıram. Girdik, əylənirik, yeyirik, çıxırıq, xoddamır. Söy, itəliyək. Diskotekadan çıxırıq, çıxanda da maşın itəliyər, abi. Ay, ay. Nə tər oldu, abi? Ən sonda gözümdən haradakı dedim, bunu satıram. Benzini də nə tərçir? İlə bir ki, qurub, kimsə mənə qarğıyıb ki, qazandığım benzinə gəlsin. Bir dənə bunu deyib, o da ki, yazılıb da, yuxarıda yazılıb ki, bu ancaq benzin. Aborot görsəm, gözün qabı, o da strelika gedir. O yavaş-yavaş gedir, ağa abi. Lüm, düşdü. Yarım bedirə getdi. Mən gedir, çox yavaş gedirəm. Razindən gəlirəm, deməlcisdir. Şimdi, o vaxt 50 dolar nədir belə qazancım var. Amma 50 dolarım da var, gəlirəm belə yavaş. İkic ev tərəfə çatıram. Uşaqlar gəldilər, durdular böyrümdə, qapqaranın yedi, içi dolu, qızdı, oğlanlı.
Ooo, Ferda mənim, Ferda mənim. Qaranlıqda maşını tam görəmirlər də. Ki, bu nədir, bu nədir sürsən? Deyir, mən... Sürək məllim, sürək. Deyir, sürək. Evə də az qalıb, 2-3 astanaq da qalıb. Dedim, abi, mən nə sürəyim, necə? Səni başarır, mən nə sürəyim? Mənim sizə bir qardaş kimi hörmətim olar ki, düşüb sizdən paralel qata bilərəm mən. Nə sürək? Amma başladılar acıq verməyə. Mən qızışdırırlar da, sıfıta burada. Gördü, gəldi, durdu sağımda. Ha, məllim sürək. Demi, yaxşı. Sağda açdım barda çıxqa, qollarımı sırmaladım ki, evə qalıb da, evi görürəm, binanı görürəm. Nə gedər, gedər. Binan qoqa qoq ki, ay Fərd məm, saatim düşdü. Yeri, barda çıxqa hələ... Barda çok hələ açmamışam. Barda çok tırı tırı. Asıram yer aşağı görsənir, asfalt görsənir. Şimdi geldim, sadı zadı götürdüm. Dedim, sənin dizüyü qıracağım ben. Baxıram ki, bir belə benzin var maşında. Dedim, evə kimi çatsa bomba kimi. Bunu keçmək lazımdır. Həqiqədə götürüldü. Onlar yetdi, istər istəməz. O şey balaca da ki, motorun həcmi. Götürüldük qolu. Fikrim ancaq bundadır. Ola çatıram. Dənə evə çatım, əylim, gedim, hamı da verir ki, orada qalıram da. Səhər gəlmişim, yol düpbədüzdə. O vaxt ki, mühəndislər deyin də qalıb, o prarablarda. Elə şey var, bir də gecəsin, belə gecəsin, 20 dəqiqədən sonra qarşısın ki, qazıblar orada nəsə axtarırlar. 7-8 kişi yığılır, balaca bir çaladı, bax, belə baxırlar ki, nə axtarırlar bunlar? Kim yuxusunu qarışdırıb, nə axtarırsın? Onu fikirləşdirir ki, biz burada nə axtarırız? Nə axtarırız? Yenə bizim də yolu qazıblar, elə mənim xəbərim yoxdur, qaydan yolu. Hər gün getdiyim yolda. Fikirim bunda, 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 bu bilir. Keçdi. Bir dəfə rəm ki, çala, ara, bunu fırlatma olan çörlə. Ya Allah, belə, lüf, düşmək, nə var? O belə qalxdı. Görümüzdə də 9 mərtəbələr, 7-8 mərtəbəyə kimi gördüm ki, ola, burada da olabildim. Skarastın kəlimə işvədəti 2 dəfə yerə çatana girir. Demə salamatçılıq olsun, dünyamız salamat olsun. Ya Rəbbim, ya Rəsulallah. Vum, çəmə. Bax, Allah, Allah olsun. Qapı düşməyib, amma düşmüş kimi var. Bütün maşın səs eləyir abi. Bir təhərinə saxladım. Düşdüm ki, o, ayaq saxlamır, həyəcanlar olabilir. Hər şey ola bilərdi. Yəni, qurmalıdım, qaldırdı ki, bunu belə sürmək olmaz. Düşdü, çəkdi məni yolun qırağına. Tutmuşam belə qapıda, gəlim qabaqda sağlayıb şöyle ki, May məllim, salam asıl dedim, hacı durad, dolar. Həmən günü çox utanmışdım, utanc verəcəm. Yaxşı. Ay Allah. Özüm də güldümü, xatırladım onu. Mən xaiş eləm, mənə bir dənə salfetka verin. Allah haqqı, mən belə gülməmişdim. Həqiqə haqladı. Allah haqqı, Fərda. Mən özüm sakitləşmək istəyirəm. Həbi, sənə görək nə var? Ay, sənir, Allah haqqı, suallar qaldı. Onu deyirəm, yığımsan bu boyda sual. Sənir, nə danışıram? Asim, dən zəhmət olmasa, Asim, yıxılma ehmanıza gətirir, Asim. Asim birazdan tanıdacaq Fərdiyə, ona görə biləcək. Mən tanıram. Keç ikinci suala. Mən Fərdanı çox yaxşı tanıram, bilirəm onun bəzəməklər, zadları və bunu mən işitməmişdim. Hə, onu deyim sənə ki, həmən günü gözümdən düşdü maşın, özüm də öz gözümdən düşdü. Bütün əziyyətim olur, bir şey sərmayə qoysan, orada deyir sənə, valideyn olur, belə baxır, belə deyir, ay bala, mən sən niyə dünyaya gətdim, sən niyə doğdum, sən niyə etdim. Bu mənim balam kimi, bunu sıfırından götürmüşəm, bunu maşin eləyib altama qoymuşam, bunu maşınlar arasına çıxartmışam, bildin nətər abi. Bu nə hörməsizlikdir mənə, dedim bunu satacam. Həmən vaxtı keçmiş olsun, bir daha olmasın heç bir yaxınlarımıza, əzizlərimizə, azərbaycanlılarımıza ümumiyyətlə. Azər axşam o vaxtı şeyə düşmüşdü, qəza düşmüşdü, onun yanına getməliyik Elməddindən. Deyim, dən şey saxlayıq, onda Ayna Sultanova tərəfdə qalır deyəsən. Müşfiq qalırdı orada. Bir dənə düşək nəsə götürəsi idi oradan. Amma səhər də maşını bir yerdə aparacaq maşın bazarına. Gəl, deyir, saxladıq, aynı sudanı qoydu. Söndürən ki, maşın belədir, bax. Alışdı. Alışdı. Eşidib maşın ki, sabah satışı yaparlar. Özü-özün yandırdı ki, yox, da bəsdir də, tayda, bildiyin nədə. Mən yanım. Yandı, Elməddin qucağımdan düşürdü. Ha, deyirəm, orada qapı var. Asan sual gəlir. Oğlan evi filminin
820-ci saniyəsində sən maşın sürəndə həmin vaxt sağından hansı marka maşın keçir? Oğlan bir serial da öyle abi. Filminden. 820. dakika nedir? 820. saniyesinde. 820. saniye ya. Bəli, bəli. Öyle bildim. Geçen seriyadan da. Yanına düşer. Ne olup deyir orada? Kadra düşen ne maşınıydı? A variantı. Yaşıl üstü səbətli 1011. Yaxşı, olsun olsun da. Onu demək istəyirəm. Oxu bəlkə tapdım. Hani variant? Yaşıl üstü səbət. Səbətlin 11, Bığıburma kişi, kişinin idarə etdiyi Çəhrayı Mercedes. Hə. 6. Qoy mən onu mən oxuyum. Ata axsaq, ata axsaq. Ən azından onu mən hazırlamışam. Qoy bir intonasiyonu oxuyum da, hə. Bəli. O maşının yanında nə var idi? Yaşıl üstü səbətli 1011, Bığıburma kişi sürən Çəhrayı balaca Mercedes. C variantı, atı axsaq fayton, keçirdi yanından. D variantı, içində it oturan lülükalı mapet. Lülkalı mamet. Və sən tapmadın. Tapa bilmədin. Fərdadan hə. Məncə Bığıburma Çəhrayı Mercedes. O deyildi, o deyildi. Əslində 011 idi. Yaşlı 011 keçib, hazır kadra düşüb. Gəlin alqışlayaq, Fərdadan bir əlləyəm, maraqlı. Fərdadan bir hadisə. Naxçıvanda, şimdi Naxçıvana getmişəm, təzə-təzə tanınıram. Çox bu, yeni-yeni populyar olan vaxtlarımdır. Dostlarla şey getmişik, restorana. Hə, dostum birinə zəng gəldi. Dedi, sən ayaqda qalmada, keç, masa zatı hazır zatən. Özləri qarşılayacaqlar. Restoranın sahibidir, tapçıdır buradan. Böyle, mən gələ-gələ, qaranlıqda, axşam tərəfidir. Oradan da gördüm ki, hə, bir tərpəniş oldu. Gördüm, qardaşın səsini eşitdim ki, qıza deyir ki, çıx, adam gəlir qarşıla. Gəldi, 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 belə xanımla çıxdı, üzücə çıxdı belə deyə. Aa, bu adam da öyle, Fərdadır. Üzmədi, dedim, çox sağ ol, Allah razı olsun. Bugün də səhər-səhər olub, hadisə. Bu liftlərdə, orada yaşaya-yaşaya dajı, yani aşağı geçsənsə liftin aşağı düyməsi basılır. Yuxarı geçsənsə liftin yuxarı düyməsi basılır. Çatan belə zıdın aşağıda atsan liftə yuxarı deyir ki, gəmə apar aşağı. Yuxarıda atsan yuxarı deyir ki, nə deyir aşağıdan gəmə apar aşağı. Bu ikisini də basırsan da asılan kimi belə. Aşağı geçsiniz yuxarı. Bu avtobusdur, bu marşı, bu liftdir də bu. Nəyi basmışsansə mən ora gedəm. Bu ikisini də basıb da yəni. Utanmır. Mən aşağı bu dəqiqləşdirməsin kim aşağı gedir, kim yuxarı gedir də. Şimdi geldi düşüyüp, ben aşağı düşürüm garaja. Birinci mertebeyle açıldı. Ben kaçı aşağı geçsin, yukarı dedim ki ben aşağı gidiyorum birazdan gönlüne böyle. Ay siz Allah deyin de bu, zibilleri bağlı deyin de. Kapının çıkacağına zibili yığıblar. Deyiblər ki aşağı koyun, oradan gelip götürəcək de. Dedim ki, hadi ha, saxlamışam ki bu sözünü bitirsin de ayıp olmasın. Bak ki, yox, yox, siz tanımış adamsız, bu zibil işini bizden yaxşı bilirsiniz. Niye de? Demek istedim ki, yani sen desen eşidirler. Dedim ki, çok oldu yok diyor, ben ne var onu deyirəm. Adam gerek olan desin. Təsdiqlədi. Dedim, öpürəm ki, inşallah sonra da inşallah. Liftlə bağlı olan bir hadisə var, bu sən deyirsən. No, çok rica edirəm hamudan, bütün hər kəsdən. Yani bir-birimizə, bax o yersiz əsəb yaradan xırda elementar detallardan biri də odur. Əlbəttə. Aşağı gediriksə aşağı knopkanı basırıq. Bəli. Yuxarı gediriksə yuxarı knopkanı basırıq. Doğrudur. İkisini də basmırıq ki, tez gəl mən apar. O gələn deyil. Deməli, lift dayanıb ortada, kimsə basıbdır. Lift açılır. Liftin içində iki nəfər adam gedir. Belə də olmur, o belədir. lift açılıb içəridə iki nəfər qayıdıb ki, qardaş siz aşağı düşdünüz, yuxarı gedirsiniz. Nə desə yaxşıdır. Başqa yerə gedin. Başqa yerə ara geçsən. İstəmir, bu bilsin. Əsəbləri oynayır. Yəni, nə qalan, başqa yerə gedir. Heç dəxil olmaz. Bir dəfə də mənim köhnə xatirələrimdən də Şəkiyə getmişdim. İlk dəfə Şəkidə toydayam. Şimə ora bura, ağsaqqal ki, sə özüm təqdim eləyəcəm. Götdüm mikrofonu, Bakıdan gələn qonağımız, həblə aktyor, həblə... Nə bilim, şey, şovmen, o bu, qarşılayın, vəfa xuda ver, deyək. Doğru, vəfa. Hə.
Mənə bax bir dənə. Şəkidə Vəfa Xudaverdiyə. Ya sonra öyrəndim ağsaqqalına dedi gedə-gedə yol üstü. O nədə də boşdu qalsam sözdə qalmamaq üçün dedilər ki Gülağa daydı bu. Aha. Amma duzlaşmırmış. Mən də yaxınlaşdım ki çox sağ olun Gülçöyrə xala. Allah sizdən razı olsun. dedim deməyinə sonra tutduq ki o kimlənsə nəsə hansısa bir ad olub beyində nəsə olubdu. Hansısa müğənni qadın da deməli imişsət belə ikimizi sintez elədim Vəfa. Biraz oradan biraz burada. Vəfa Xuda verdi. Şəkil əsasında şirindir o. Biri familiya biri ad. Şəkil əsasında şirin gəldi. Bir dəfə də Şəkildə də konsert verim inşallah. İnşallah. Deməli Fərda mən 2003-2004-cü ildə xatirimdədir. Biz Təksəbirlə başqa şəhərlə qonaq getmişdik. Azərbaycanın başqa şəhərində idi. Çıxmışdılar Elmədinlə Fərda çıxıb deməli konsertə bir saat qalmış. Çıxıblar harasa nəsə şəhəri gəzib qaydanda qapıda duran adam qoymurdu. Gəl, hara gəlirsə, hara soxsan özünü. İndi müğənnilər gəlib oxuyacaq. Ayoq, qoymurdu. Xadimə qadın Elmədin qonaq düşür. Rədd ola nə dedi Bakıda qonaqlarımız gəlir. Qonaq da Elmədin. Tanımamışlar. Rədd ola nə dedi qonağımız var. Ha? Oralarda təmizləyirlər ki, biz gələcəyik. Mən bir dənə deyim. Bir dəfə Fərda ilə bir məclisdə idik. O tərəfdən bir aktyor gəldi, adını çəkməyim. Aktyorun qalstuku normal bir şeydir. Həddən artıq köhnə qalstuku. Yəni baxanda hiss olunur da qalstuka ki, bu çox köhnədir. Gəldi, sürülüb də bunu, yaxşı. Yaxşı, Fərda belədir. Qalstuk 90-larındır. Mən qaqaş qayıdı ki, hardan bildim, belədir. Gələndə səs küyündən hiss elədim. Səs küyə bax. Sən can onu mən demişəm. Səhv, mən yanımda. Səs küyə bax qalstukda. Yani, yox, Fərdanın... Onu bilmirəm, biləm ki, o qardaş qalstuka 95 vurur o. Oturuşdan bilir ki, premium vurub oturur. Yəni, sözü seçmək məsələsi var da. Yəni, Fərdanın sözü seçimi və necə səndə belə qəşəh alınır, mən onu o qədər maraqlı bəziyir ki, o qədər oradan-buradan bəziyir ki, bunun kesməmə şansı yoxdur. Yəni, buna görə mən şəxsin səni alışıram. Sən bir çox yumoristlərimiz elədir. Sən mənim üçün fərqli bir yumoristsən. Amma verişimiz bitməyib. Bitməyib. Mən sənə bir dənə də sual verirəm. Deyək ki, o bayaqlar danışdığı o xırda-xırda 3 dənə tanz verdi. Sayaq. Bir daha alışaq. Ya. Fərda, deməli, layihələrin bir maraqlı layihələrin biri də Ford Bayer layihəsi olubdu. Fərda orada da iştirak eləyib. Səhvimizə 6-cı verilişi idi. Orada hər bir iştirakçıya bir tapşırıq verilir. O tapşırıq yerinə yetirməlidir. İndi Fərdan tapşırığı gəlmişdi. Suyun içinə girib oradan pomidorları götürməlidir. Barmağına da belə pomidoru tasmalı. Pomidoru suyun içinə girib əllərin arasında yığıb keçək-keçək atmalıdır, orada sıxmalıdır. Ay, sağ ol. Yadından çıxır. Və orada Fərda girir, nəysə pomidorları bir-bir başlayır barmağına düzməyə və oradan səslər eşidilir. Hərə bir söz deyir. Hərə bir plan şeylə, o pomidoru belə. İndi Ford Bayer yarışmasında sən missiyanı keçərkən komanda yoldaşlarından biri aşağıdakilərin hansını qışqırırdı? A variantı. O pomidordan ikisini də qoy cibinə, oteldə pomidor yumurta bişirərik. B variantı. Bunu keçə bilməzsən, Bakıya qayıtmam. C variantı. Ağzında da apara bilərsən. D variantı. Gördün, alınmır, çox da şey eləmə. Hansı biridir? Nan keç o mərhələ yadımdadır. Mənim orada ən yadımda qalan mərhələ bilsən nədir? Keçdim danışmağa, çünki aydın məsələ. Elə. Amma qoy cavabı deyək, cavab şeydir. Cavabın özü çox gülməlidir. Ağzında da apara bilərsən. Kim deyib onu? Günay. Aparıcı Günay var. Aparıcı Günay. Firudin qızı. Günay Firudin qızı. Əslində normal sözdür o. O barmaqlarına yığır ki pomidor çox sayı çox olmalıdır. O da deyir ki yəni ağzında da apara bilərsən də 3 dəfə də. Hə Allah təala boyda səhər bir ağız da verdi. İkisini üçün ora yerləşdirə bilərsən də. Nə var orada? Yarışdır da. Ha yox o şey yadıma gəlir. Ford Bayer ilə bağlı ümumiyyətlə mən ekstrem sevmirəm. Mənimki komfortdur. Ford Bayer'dan özü mənim üçün tarixi məkan olaraq maraqlı idi. Həm də yarışdır da. Amma elə istəyirdim ki yoldaşlarımız ad verim qabağa bunlar oynasınlar da bildin necə. Hə. Açarda havası idi. Oradan yeməsə açar gətirməlisən də. Yox qardaş.
Abi bir, iki yarışta da oldu. Gördük ki şu atar zaten tutar diye. Bunlar biz uca uzunmuş. Kamandan adı ben koymuşum. Ay para kamandası koydum ben koydum. Hayyam'ı kodlamışım. Hayyam da benden büyük kamandadan. Hayyam Nisan'ı. Hayyam başçıya zeyen vurur. Bizi kamandaya mahnız adı yazıp. Besteker Faik Süccattin'ı benlime deysen zeyen vurmuştu. O bir tane orada ritim verdi. Aa düzüm koşmuyor. Heş şey. Benim Nadir diye. Hayyam da bir de Cunaydı. Cunaydı. Dördümüz bir kamandada. Cunaydı niye atmıştı? Boş. Akşam akşam okuyorduk ama bir tane atarımız yoktu da yani. Bir tane atar yedik ama biz okuyorduk. Eleci okuyorum yani. Belliye değil. Bizden sık birbirine motivasyon veren yoktu ama pis uduzuruk da yani. Da dedim ki, belirsiz ben şu ikisini şu eğlenceye de, şu hatıralarda. Bunları he, sen bunu öyle, sen bunu öyle. Yayınıram. Apasını şeylerden yayınmışam. Ama geldi hoşum ilişti. Gördüm ki ben geyindirirler. Bildin o şey, ne dediler ona? Üniformayı yiyeceğim. Bizim dilimde Fransızlardı. Pulu verilip, kim sadım o yarışacak. Da salam her iki ferdem benim. Olarsa giyindirek yoktur. Sattı, şırık durur zaman okusaydı. Dedim, ha ne karırık biz. Söyden de haberim yoktu. Kalan içindeydi de. Giyindirdiler, hoşum o buza, hoşum zaur geldi ki, fiso. Yarıştı şeyden, pencereden, ha yarıştı, yarışacak, biz ne karacak? Kala divarıyla. Kala divarıyla ne? Ne? Kala divarının çölüyle. Çölüyle ne? Çölüyle ne? Ya, divarla gideceksen o tarafta bir atar var, onca da. Değil mi? Ham içeride ben niye çölüyle? Adam mendik ya. Ha, kurbanım Allah'a da yani dedi ki, sen neçe günde fırlıysan, onu bunu verirsen kapağa. Sen Allah, bunu sen şöyle obursun ben eleyeceğim, onu şöyle. Ele öyle ki bundan sonra asantları gelecek. O kadar çekti de çatınlaşırım. Ama yani variant kalmıyor çünkü öbürler şu oynuyorlar da yeterince oynuyorlar. Boy hesaplarını 1.70'e. O deşikler vardı orada kusu yarıklar var ki. Eli batmalısan 70'di. 70'den sonra biraz kalkırsan gizlediler de orada tinde ile koyuplar ki araları. Tutursan orayla gelirsen. Böyle böyle galadı da böyle. Açıyan pencerede. Böyle çıkmadım söyle. Dedim ay. Ay bu nedir? Dağılır. Öyle bir şey kurbanladım hemen günü. Bütün ne kadar küley, tufan varsa verip ben penceremin ağzına. Ki oranı havayla doldurun, Ferda çıkacak. Ay beni çöle çıkarsa bilirler ki, ben gidip kalandı bilirler. Doldurun köleyirler, küley ben kaçtım. Ama bu olmalıdır. Ay kadın olmalı. Uşaklarım zaten gelip kesir gözümü kapatıyor. Ay dedim kurtardı mı ya burada hayat burada mı kurtardı? Siyazan'la doğul gel sen Larişil'de. Kurt bayardın kalasın. Asar aktaranda öl. Kurt bayardın kalasın da can vereceğim ben. Bu gözü kalasın. Ama kol saymışı ki ölüm itim zaten olmayacak. Kol sınabilir, ayak sınabilir, ona kol saymış emeği bildi. Ay, aşağı bakan bu ama onun su kalkırdı, su mene kimi kalkır. Bilmem su təkminarda ama bura kimi kalkır, bu böyle. Şop ne tar koyu kalır, dedim de kalanı aşırtacak. Belimize de ip bağlayıblar. Şey şeydi o, strahovka için. Yes işte elvi bırakırsan, gözellik için, çölden suyun içinden vadalazlar çekirler seni. Yenilenirsen, eliysen o da olur, Fort Bayard'ın gözelliği de. Abi ben oradan elimi bıraksam. O gözelliği olmayacak. Ben oradan kimle yarışayım? Zamiq'le. Zamiq 100% buna bakarsak. Atasa bulacak bak buna. Zamiq de 1.70'den çoktu da rahat. 1.67. Bayağı kardeş de tek gülü razdat kaynar. Usilini. Kesmişim güzlendirilmiş iş rejimle. Bütün bedeni kodlamışam. Bak inan ki var baş parmağın ucu, dırnağın ucunda ya. Bildim ki gittim. Ama paralelde bakıyorum ki zami yubanır. Çıktım orada bir tane yerde orada ne bileyim şeydi o kanarda ne de. Üçünden kaçarı gittim. 1, 2, 3 tabdım. Deşik yoktu abi. Deşik onu. Ha deşik yoktu. Kaydana da başka deşik koyuplar. Aha. Görmürüm. Bak öyle bak ya bak öyle bak. Ha deşik yoktu. Baktım ki zami çiğdi içeri. Sen kurtardı. Ay, sen yarış kurtardı. Atar mende diye ama işte zami kapardı içeri. Ha. Bak düz pencereden ortası bir şey döngedi pencereni görmürüm. Öyle bilmem ki bir kulüp vurmuş ama kalır. Biraz geçsin pencere orada dur giden mi? Bak ne ter ayak orada girip bu el oradadı zaten.
Bir tane de yüngül bir tane şey taptın, dırnaqlarımı kesitmişim qalanın divarına. Orada bir tane yıxılma ihtimalim var ki, qala aşağı, qala ilə bir yerde yıxıla bilərəm suya. Başqa cür məni qaladan qopartmaq mümkün. Bu, ne tərdən şüyürəm, ondan olanla, suda da Allah böyle püf, vura derim, ha, qoy girim içəri, bir tane qoy girim. Ay, çömək eləyim. Lara şey, ay sen bu Fort Bayard'da kalan çölünde ne azıcanın var. Ay bir de Tansu Sakin ondan geldi beynime, gözüm kabağından keçdi o. Orada bir dən söyledi, help, help, help'i tapdım, help me, kömək elə. Help me. İnan Allah, soyuqdan üşüyen adamın help me demək nətərdir. Belki de içeride kövrəli bağlayan adamdır, mənə demədilər. Hop. Hamı da dedi ki, orada da sərdədilər ki, gördüğün şeydi, bırak hem de eşeng olsun da bizim çekiliksə. Dedim, hə, gözdə də, ara bırakarım hemen ödümü. Her üst tarafı ofkazat, her şey var. Suya belə düşsən, vadala səni sıra götürür də her şey. Rüzüm o deyilsən, her şey, ruh o deyilsən. Bırakın mənə, çırpsın ora bura, mənim qolum qırılsın o bu. Ay, neyin mən o da, ne? Ama belə, nə tər belə dayanmamışam qalan divarında. Gördüm, geri gəlir. Bu az kalır Azərbaycan'dan ki, ay, haradasan sen bayağı. Haradasan bayağı da. Geldi bu böyle. İndi gelip bu, kömeye gelip de, aparır da bana. Tutup beni ki, bırak da, dayı, bırak. Kopardan vur. Dedim, bu tuttuğun yeri kesip seni ondan aparmayacağım ki. Bırak hücre de, da bırak cide. Ne kadar tırmaşmışım. Ya da ya bir daha tırmaşmışım. Benim yanımda kimse. Mən üzədə bilmirəm axı. Onda tutdum ki, ona görə deyirlər ki, üzən adamın yanında, üzməyən adam olanda ona kömək eləmək istəyəndə o birbaşa onu boğur. Hə, elədir. Nə də onun ipi bilsən necə dartılır. Bax yerə çıxır, gədən başına çıxıram. Bir yerə qırraşmışam. Ki bu məni buraxma. Məni bura. Gətirdi məni sağ. O da fransızdır. Orada işçilərdəndir. Onlara o nə deyirlər? Ona kaska deyirlərdi. Bir də mançılar. Gətirdi bax belə məni də baba belə vallahi bu çaldı bir içəri. Gətdi birisi, şunu bizə çıxartdılar, hə, nə başım qalxır, nə əl tərpəni. O Allah, o elə. Tutdular. Ki, orada o danışır, bizimkilər də qoşuldu ki, bunu uzadın yerə. Bax, belə dal üst. Əlim, əyağım aç. Açılmır, ya, belə əyağ açılmır. Bir iğnə, iki iğnə, üç iğnə. İstilik gəldi, yavaş, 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 yavaş açıldı. Ondan sonra bir dənə şey oldu ki, bəs, Trosla gedirsən belə, açar orada, oradan götürüb gələsin. Heç nə? Hə. Bu var burada, trosum var, aşağıda şirlərdir. Pələnglər. Bələcə-bələcə pələnglər. Başları yekədir burası. Orada adam görən kimi qızışdırırlar, elə belə turlanır. Amma var da bir xeyləx var. Ən azı bir də o ağ şey qədər var da, işıq qədər. Tullanırsan, qorxursan da həyəcan verir, tamaşaçı da baxır. Dedim, başımı kəs, mən ayağımı trosa qoyasın. Mən qala divarının çölündə çəkdiyimi çəkdim. Bəs kim getsin? Ha, dedim, kim gedir, getsin. Heç kim getməsin. Mənə məğlubiyyət verin. 5-0 uduzmuşam, qardaş. Mən getmirəm. Getmirəm də, qardaş. Ha, deyirəm, bu pələhdir də, aşağıdakı adam deyil ki. Bak, tullandı. Həmşə deyir, aha, yox, ora kimi tullanamır. Aya, heyvandır da. Biraz yaxşı kuracaq verir. Nostrilyası. Deyirlər, filan kəsdən gözləməzdim belə bir şeyləyər. O heyvan da elə bir şeydir, abi. Yaxşı nostrilyasının yaxşı vaxtına düşdü, bir dənə pırjok elədi. Bu gün o yaxşı pırjok eləmək istədi. O gün buna bir üzdən baxım, görüm, tanış gəlirim də, qalxdı. Qolun birini apardı. Ayaqdan bu boyda ət qopardı. Nə deyəsin, deyirəm mənə? Deyəsən, bağışda. Mən sənə bağışlayıram da, indi. Olmaz, ey abi. Şiri damlayacaqsa. Mən, ay, xoş, nə qarəsən şiri? Hə, gəl 30 lira. Şiri verin məhkəməyə, süründürüm onu. Süründürüm onu, tutduğum onu qəfəsdə. Klyonka yedizdirim onu, ət əbəzin. Mənim bıdımı qaytar, ey. Bax, fransızdır deyə, o da başa düşmür, ha, yəni. O da başa düşmür, deyə. O deyir ki, burada belə şey olmuyor. Dedim, olmayayım, mən düşdüm tarixə də, mənim adımı qeyd edir. Getmədim. Vurqa, getmədim, Eşer. Fərda, təşəkkür edirik. Çox-çox minnətdarıq. Əslində biz istəməzdik ayrılaq.
Çünkü sen danışların hamısı maraqlıdır. Qadastanlar. Bizim auditoriyada Ülker Əliyev var. O rəssamdır. Belki de tanıyırsan. Bir çox filmlerdə həm rəssam kimi işləyib, teatrda rəssam kimi çalışır. O bu anı bir saatlik verilişimizden bir an yadında saxlayır, onu vərəqə götürür. O da sürpriz olur. O sürprizi mən bilirəm, deyəcəm kimdən bağlıdır. Bax, bu Asimdən bağlı. Asim, zəhmət olmasa o sürprizi ver. Asim bizim verişlerimizin bir çoxunda prodüserdir. Ne güzel. Yani Asim elə bir prodüserdir, qoy deyim. Əgər bu adamın bir dəfə çiyninə kran düşdü, qaç ki, biraz ehtiyatlı olun. Dedi, qutardı. Yani bu adam... Kran açın, ha ha. Bir başqa adam çiyninə düşmüşdü, balinçalı olmuşdu. Bu adam biraz ehtiyatlı olun, sakitcə dedi. Bu tip adamdır. Kranınıza heyfiniz gəlsin. Kranımıza, kranınıza heyfiniz gəlsin. Hə, mən bildim bu nə çəkilib. Deməli, bu bizim auditoriyadır. Səni qarşılayanda, ayaq üstə qarşılayanda o yadda qalıb, sən düşməmisən. Hamı düşüb. Ayaq üstə azim olur orada. Hamı düşüb, sən düşməmisən. Hə, sağ ol, Allah razı. Bu qalacaq bizdə, bəli. Çox qəşəng. Ülker xanım, təşəkkür edirəm. Bir dənə daxta şəkil olmalıdır, yoxdur. Çox kreativ yanaşmadır, minnətdarım. Bax, zəhmət olmasa orada 16-da şəkil olmalıdır. Sənin rəsmini çəkməlidir, bax. Hə, gözəl. Göstər bizim ekranı da. Əllərinizə sağlıq, çox sağ olun. Yaxşı. Cavanlıq vaxtları, cavanlıq. Fərda, bu sənin şirlərdən qorxandan sonra olar rəsmindir. Səhifəndən götürüb çəkib yəqin orada. Bilmirəm hansı şəkildir, amma istənilən anda əziyyət var. Əziyyət çəkibsə sağ olsun. Sağ olsun və çox gözəl, sözün yaxşı mənasında qələmi var yəni. Hə, hə, yaxşıdır. Mükəmməl. Təşəkkürlər, Ülker. Təşəkkürlər, Ülker, təşəkkür edir sənin üçün. Verişimizin baş sponsoru Full-dur. Full içkiləri əyləncənizə əyləncə qatan bir içki varsa, o da Full-dur. Full için əylənin. Ağzınız dada gəlsin. Full için. Nəşə eləyə bilərsin? Full. Sənə bir hədiyələrimiz var Full-dan. Asim, zəhmət olmasa. Təşəkkür edirəm. Fərdə, çox sağ ol, çox təşəkkür edirik. Bu Full. Full-un içində dolu bir Full var. İndi... Sizə yaradıcı insanlara dəstək olan hər kəsə sonsuz təşəkkür düşür. Sağ əlləri olsun digər şirkətlərin. Hə, bəli, əlbəttə ki, belə verişləri saxlayan, belə verişləri ayaq üstə qoyan təbii ki, yaradıcı insan yazdığını təqdim eləyəndə xoşbəxt olur. Odur ki, mütləq o dəstəyinizi əsirgəməyin. Dəstək verin, yumora da, musiqiyə də, Azərbaycanın istedadlarına, Azərbaycan istedadlar ölkəsidir. Üzə çıxmaq üçün də hər zaman dəstək var. O dəstəkçilərdən biri Full-dur, biri də çox təşəkkürlər. Və İYİDƏ dostlarımızdan sənə İYİDƏ parfumdur. İYİDƏ parfum. Bəli, maşına qoyarsan bardaçoka, bardaçokdan düşmür ki, şimdi daha. Yox, yox, yox. Şunlar olsun. Daha yox, yandı da da. O oldu, o bir dəfə olan. Və mən geyimə Bonton dükanına təşəkkürümü bildirəm, başda Elşad bəy olmaqla. Səməd Vurğun küçəsi 22-də yerləşir. Maraqlı geyimlər, yaxşı pencəklər var. Bunu özüm elədim. Bayaqlar gözümün yaşını siləndə oldu. Bontona bir alqışlar, pula bir alqışlar. Təşəkkür edirik. Çox sağ olun. Bir dəfə təşəkkürəm. Fərdə, çox sağ ol. Sən bizim, mənim üçün çox yaxın adamsan. Verilişimizin də ən əziz qonaqlarındansan. Təşəkkür edirik sənə. Bu alqışlar sənin üçündür. Təşəkkürəm. Sağ ol, sağ ol. Uğurlar, zəhin açıqlığı. Sağ ol. Sağ ol, sağ ol. Sağ ol. Və Fərda, sən bir çox konsertlər vermişsən. Deməli, stand-up-lar. Və Respublika sarayında, Heydər Əliyev sarayında heç kim indiyənə kimi, mən bilinənə, heç kim vermibdir stand-up. Tək olaraq, 2 saat tamaşaçı ilə ünsiyyətdə olmuyor. Mən xatirində çeyrək... O tək sənə 3 sahada yaxın idi. 2 saat, 40 dəqiqə. Və mən bilirəm, mən sənin həm dostunam, həm də sənin izləyicinəm, sənin pərəstişkarınam, deyə zəhmət olmasa. 11 fevral Mingəçevirdəyəm inşallah. Raminin göz yaşlarından tutuz ki, orada vəziyyətiniz olacaq yaxşı mənada. 12 fevralda isə Gəncəmizdə dram teatrlarda olacaq konsertimiz. 11 martda da Lənkəranda olacaq, Lənkəran Mədəniyyət Mərkəzində. Və Bakını soruşurdular, paytaxtımızı soruşurdular. 3 martda da Nizami Kino Mərkəzinizdə sizin hamınızı gözləyirəm. Təkcənə Pro Max yepyeni proqramla 3 mart Nizami Kino Mərkəzindir. We'll be right back.
Baş sponsor Full.